Ümid edirəm ki, Qarakənd faciəsi ilə bağlı cinayət işi yenidən açılar, haqq ədalət öz yerini tapar. Analog.az xəbər verir ki, bunu reportaj açıqlamasında 1991-ci ildə Qarakənd səmasında ermənilər tərəfindən vurulan helikopterdə olan mərhum baş prokuror İsmət Qayıbovun oğlu İsmail Qayıbov deyib. O təəssüf hissi ilə işğaldan azad edilən əraziləri hələ ziyarət edə bilmədiyini bildirib. Bu 32 ildə həsrətlə baxdığımız Qarabağa və Qarakəndə getmək istəyirdim. O vaxt bu hadisədən sonra cinayət işi açılmışdı. 1993-cü ildə torpaqlar işğal altında olduğu üçün cinayət işi bağlandı. Artıq torpaqlarımız işğaldan azad olunub. Ümid edirəm ki, bu cinayət işi də yenidən açılar, haqq ədalət öz yerini tapar. Qeyd edək ki, 1991-ci il noyabrın 20-sində Ağdam yaxınlığında Xocavənd rayonunun Qarakənd səmasında MI-8 hərbi helikopterinin ermənilər tərəfindən vurulmasından 32 il ötür. Qəza nəticəsində helikopterdə olan 22 nəfərin hamısı həlak olub. Onların arasında Azərbaycanın o zamanki Daxili İşlər Naziri Məhəmməd Əsədov, Baş Prokuror İsmət Qayıbov, Dövlət Katibi Tofiq İsmailov, onun köməkçisi Rafiq Məmmədov, SSR Ali Sovetinin deputatları Vəli Məmmədov, Zülfü Hacıyev, Prezident Aparatının şöbə müdiri Osman Mirzəyev, Şuşa Şəhər İcra Hakimiyyətinin başçısı Vaqif Cəfərov, jurnalist Ali Mustafayev, operator Fəxrəddin Şahbazov, işıqçı Arif Hüseynzadə, eyni zamanda Rusiya və Qazaxıstan hərbi müşahidəçiləri də olub. Bizə dəstək üçün səhifəni bəyənin, kanala abunə olun.